Gələnlə ölkəmiz daha bir mötəbər yaraşı ev sahibliyi edəcək. Söhbət 2015-ci il Avropa oyunlarından gedir. Tarixdə ilk dəfə keçiriləcək bu yarışın Azərbaycanə salınması ölkəmizin təşkilatçılıq bacarığının, idmana ayrılan dövlət qayğısının, atletlərimizin önəmli beynəlxalq yarışlarda qazandığı uğurların məntiqi nəticəsi kimi qiymətləndirilməlidir. Qeyd olunan amillər isə dünya idman ictimaiyyətinin və beynəlxalq qurumların gözündən yəyini bilməzdi. Xatırladaq ki, Avropa Oyunları 2012-ci il dekabrın 9-unda İtaliyanın paytaxtı Romada keçirilən Avropa Olimpiya Komitəsinin baş assambleyasının toplanışında təsdiq edilmiş və həmin turnirin vətəni səs çoxluğu ilə Azərbaycan seçilmişdi. İdmanın 19 növü üzrə keçiriləcək yarışların proqramına atletikada daxil idi. Atletika ölkəmizdə qədim ənənələrə malik idman növlərindən sayılır. Son illər atletlərimizin beynəlxalq arena uğurla çıxşı. Bir vaxtlar baxımsız vəziyyətdə olan əsas arenanın yenidən təmir edilərək idmançıların ixtiyarına verilməsi, əcnəbi mütəxəssislərin Azərbaycanə dəvət olunması ölkəmizdə artıq məhf olmaq təhlükəsi ilə üzləşən bu idman növünə sanki ikinci nəfəs verdi. Yeni salınmış bu qaçış solağı bütün standartlara cavab verir. Burada idmançılar qaçışla yanaşı atletikanın digər növləri üzrədə mübarizə aparacaqlar. Məşqi heyəti 2015-ci il Avropa Oyunlarından öncə idmançılarımızı Çində təşkil olunacaq yeniyetmələrin 2-ci Olimpiadasında sınaqdan keçirəcək. Nüfuzlu turnir atletlərimizin beynəlxalq yarış səviyyəsini artırması baxımından da mühüm önəm kəsb edəcək. Bizim komanda yaxşı hazırlaşır. Hal-hazırda bizdə 3 dənə lisenziya var. E, Nazim Babayev 3 stəkana toplanır. E, Gladkova Yelena, Shuvil Latoundey və Mikhafetu Xadiyə 3000 metrə qaçacaq. Yaxşı şans var Nazim Babayevdə. Biz ondan Londonda və medal gözləyirik. Yeni yetmələr arasında əsas medal ümidlərindən sayılan Nazim Babayev bu dəfə də ona bəslənən ümidləri doğratmağa çalışacaq. Onun sözlərinə görə əsas məqsəd 2015-ci ildə doğma arenada və yerli publiko önündə inamla çıxış etmək və qələbə qazanmaqdır. İyunun 1-də keçirilən Avropa təsnifat mərhələsinin qalibi oldu 16-nın 4 nəticə ilə. Orda qalib olundan sonra Olimpiya yenətmərin 2-ci Olimpiya oyunlarında 3-cü qazandım. Nanjin-də. İnşallah orda da bu uğuru təkrarlamaq istəyirəm, qızıl medalı qaytmaq istəyirəm. Yalnız idmançılar deyil, Federasiya rəsmiləri də gələcəklə ölkəmizi keçiriləcək Avropa oyunlarına ciddi hazırlaşdıqlarını bildirdilər. Bu da təsadüfi deyil. Belə ki, turnir yalnız əldə olunacaq nəticələr baxımından deyil, təşkilatçıq işlərinin yüksək səviyyədə həyata keçməsi ilə də ölkəmiz üçün növbəti sınaq kimi qiymətləndirilə bilər. 2015-ci ildə Azərbaycanda Avropada ilk olaraq Avropa oyunları keçiriləcəkdir. Və bizim komanda həmin oyunlara çox ciddi hazırlıqlar aparır. Çox böyük hazırlıqlar aparır. Həm məşhliklər tərəfdən, həm idmançılar tərəfdən bizə artıq yeni stadion da təhfil verilmişdir. Bu böyük bir işdir ki, biz artıq Bakıda özümüzün bazamız da var. 2015-ci ildə Bakıda keçiriləcək Avropa oyunlarında yarışçıların keçiriləcəyi arenalardan biri də Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının nəzdində olan bu stadiondur. 3200 tamaşaçı tutumlu malik olan bu stadionda işlər artıq tamamlanmaq üzrədir. Xatırladaq ki, 2015-ci il iyun ayında Bakıda keçiriləcək 1-ci Avropa oyunlarında 6000-dən çox idmançı mübarizə aparacaq.